Salam, hər vaxtınız xeyir olsun. Xəzər rayonu Binə qəsəbəsi Leonla üzbəüz 160-ın yolunda 4 sotun içərisində belə bir şəxsi tikili ev satışa çıxıb. Həyəti biraz səliqəsizdir. 4 sotun içərisindədir. 120 kvadrat evdir. Qalanı da həyətdə demək olar 3 sotda həyəti var. Həyətinə biraz əl gəzdirmək lazımdır. Qazı, suyu, işığı var. Düz 160-ın yolundadır. Zapravkadan da gəlmək olur. Bura girişdə belə bir foye, bura mətbəx. Mətbəx, bura 8-in 5-ə qonaq otağı, qəşəng. Bir dənə aboy vurulmayıb. Ev şəxsi tikilidir. Bura bir yataq otağı, otaqlar da ki 5-in 5-ə. Ev çox genişdir. Burada ikinci yataq otağı, pəncərələr hamısı öz həyətinə baxır. Evin qiyməti 75 min manat, 4 sotun içərisində 160-ın yolundadır. Mərkəzə yaxın, mərkəzi yolda 75 min manat təcili satılır. Kim alsa Allah xeyir versin.